BMW M3 R M ailəsinin ən nadir xüsusi versiyalarından biridir. Cəmi 15 ədəd buraxılmışdır. M3 R üçün 3 litr həcmli 6 silindirli mühərrikin işlənilməsinə Schnitzer Motorsport, sonrakı təkmilləşmə üçün isə Formula 1-in keçmiş pilotu Frank Gardner cəlb edilmişdi. Nəticədə mühərrikin gücü 324 at gücünə çatdırıldı. İlişmə və əyləclər AP Racing firmasına məxsus oldu. Sərt yaylar və amortizatorlar, həmçinin kardan valı markanın flagman kupesi 8-ci seriyada mənimsənildi. Tarixində ilk dəfə V8 mühərrikli M3 Münhendə yaradılmış ən nadir avtomobillərdən biridir. Le Mans seriyası tələblərinə əsasən 2001-ci ildə təkmilləşmə çərçivəsində hər birinin dəyəri 250 min avro olan 10 ədəd GTR buraxılmışdı. 4 litrlik 380 at güclü mühərrikin gücü təkərlərə 6 pilləli sekvental yarış sürət qutusunun və dəyişən kilidlənmə dərəcəsinə malik M differensialı vasitəsilə ötürülürdü. Hərəkət hissəsinə idman sazlamalı alçaq askı və təkmil aerodinamika daxildir. M3 GTR 4 saniyəyə saatdə 100 km sürətini yığırdı. Jaguar 75 illik yubileyinin şərəfinə RSR Racing idman komandası ilə birlikdə 75 ədəd yubiley tirajlı XKR istehsal etmişdi. Avtomobil 2010-cu ildə Goodwood-da sürət festivalında təqdim olunmuşdu. 5 litrlik V8 mühərrikinin gücü 530 at gücünə qədər artırılmışdı. Təkmilləşdirilmiş askı, yenilənmiş aerodinamik dəst və idman iş rejimli çıxış sistemi quraşdırılmışdı. Avtomobil 4.4 saniyəyə saatda 100 km sürətini yığır, maksimal sürət isə saatda 280 km-də elektronika tərəfindən məhdudlaşdırılır. Honda hal-hazırda Super GT adlanan All Japan GT Championship seriyası üçün uyğunlaşma çərçivəsində NSX-in 5 xüsusi versiyasını yaratmışdı. Nəticədə idman avtomobilində təkmil aerodinamik elementlərin istifadəsinə imkan verildi. Enli ön və arxa bamperlər, yan və tənzimlənən yuxarı hava ötürücüləri. Mühərrik dəyişilməz olaraq qaldı. 280 at güclü, 3.2 litr həcmli 6 silindirli. Hər maşın 470 min dollara satılırdı. Bu 5 avtomobilin hal-hazırda harada yerləşməsi müəmma olaraq qalır. Audi-nin Kanada bölməsi köhnə R8-i çox nadir R8 LM xüsusi versiyanı buraxmaqla istirahətə göndərdi. Cəmi 8 ədəd Audi R8 LM buraxılmışdı. 570 at güclü 5.2 litr həcmli V10 mühərrik R8-i 3.4 saniyəyə saatda 100 km sürətə çatdırırdı. Maksimal sürət isə saatda 320 km təşkil edirdi. Superkar xaricdən yeni kuzov paketi və təkər diskləri, daxildən isə Audi eksklüziv bölməsindən dəbdəbəli salonla fərqlənirdi. Bu avtomobil 50 nümunədə Shelby Cobra 427 modelinin 50 illiyi şərəfinə istehsal olunmuşdu. Yubiley versiyası Cobra-nın digər versiyalarında olmayan və heç vaxt olmayacaq bir sıra dekorativ detallarla təchiz olunub. Adından da göründüyü kimi, avtomobil 7 litr həcmli V8 Ford mühərrikinə hesablanıb. Mühərrik atmosferdə 425 at gücü və kompressor tərtibatında isə 700 at gücündən çox hasil edir. Cobra-nın kuzovu alüminium və ya karbon liflərindən hazırlanır. Oturacaqlar dəri ilə yüzlənə bilir. Döşəmə isə yun xalça ilə döşənib. Texniki yeniliklərdən müstəqil yaylı askı və disk əyləclər daha çox nəzərə çarpır. Bütün 50 maşın satış başlanandan sonra ilk 48 saat ərzində alındı. 4-cü seriya BMW-nin bu limitli modifikasiyası eyni adlı BMW Y46 modelinə hörmət əlaməti olaraq 100 ədəd buraxılıb. ZHP versiyanın kapotu altında 339 at gücü və 449 Nm fırlanma anı hasil edən 3 litr həcmli 6 silindirli mühərrik quraşdırılıb. Bu, zavod istehsalı olan 435 aydan 35 at gücü və 43 Nm çoxdur. Əlavə güclə yanaşı avtomobil karbon splitter, arxa spoiler və əsl diffuzorla təchiz olunub. Texniki təchizatı adaptiv M askı və əyləclər, müqaviməti artırılmış differensial
sükan gücləndiricisinin yeni idman sazlaması da verir. 612 at güclü, 6,9 litre əzimli V12 və maksimal sürət saatdə 320 km. 90-cı illərin sonları üçün fövqəladə rəqəmlərdir. Bu gücü reallaşdırmağa 6 pilləli sekvental sürət qutusu və tənzimlənən amortizatorlu yarış askısı kömək edir. Avtomobil FIA GT çempionatına uyğunlaşdırılmaq üçün 5 ədəd tirajla yaradılmışdı. Ümumi təyinatlı yollarda istifadə olunmağa rəsmi icazə almasına baxmayaraq CLK GTR əsl yarış bolidi olaraq qaldı. GT2 indeksi ilə Porsche 911-in 4-cü nəsli BPR Global GT Endurance Series dözümlülük yarışlarının çempionatının tələblərinə uyğunlaşmaq üçün yaradılmışdı. Cəmi 57 ədəd yol versiyası buraxılmışdı. 993 GT2 tam ötürücü və salonda komfortdan imtina, həmçinin qapıların və bagaj qapağının hazırlanmasında alüminiumun istifadəsinin hesabına bazasında qurulduğu mülki 911 turbodan yüngül idi. Mühərrik qismində 456 at gücü və 586 Nm fırlanma anı hasil edən 3,6 litrlik twin turbo çıxış edirdi.